Hər kəsə salam. Bugün sizlərə uşaqlarda davranış pozuntuları və xüsusilə də mitomaniya, yəni yalan danışma olaraq bilinən davranış pozuntusu haqqında danışacağım. Ümumiyyətlə, müasir dövrdə özünü uşaqlarda ən çox göstərən problemlərdən biridir bu davranış pozuntuları. Və davranış pozuntusu nədir? Davranış pozuntusu davamlı olaraq və təkrarlanan şəkildə özünü göstərən, 6 aydan çox müddətə davam edən, sosial normalara uyğun gəlməyən davranış nümunələrini ifadə etmək üçün istifadə etdiyimiz bir anlayışdır. Bəs nələri biz davranış pozuntularına aid edə bilərik? Uşaqlarda özünü göstərən dırnaq yemədi, barmaq sormadı, yalan danışmadı, oğurluqdu, ətrafındakı uşaqlara, əşyalara, heyvanlara zərər vermədi, davamlı olaraq özünü göstərən aqressiv davranışlardı, kaprizlərdi, şiddətə meyillilikdi. Bunların hamısı davranış pozuntuları olaraq dəyərləndirilir. Deməli, bəs bu davranış pozuntularının səbəbləri nələrdir? Niyə bu uşaqlarda yaranır, niyə formalaşır və bunların qarşısını almaq üçün nə etmək lazımdır? Davranış pozuntularından danışarkən iki əsas məqama diqqət yetirmək lazımdır. Birincisi, davranışın davamlılığı, ikincisi isə davranışın yaşa uyğun olub-olmamasıdır. Məsələn, 3 yaşına qədər uşaqlar elə düşünürlər ki, onlar nəyi necə fikirləşirlərsə, nəyi necə düşünürlərsə, ətrafındakı insanlar da eyni cür fikirləşir, eyni cür düşünürlər. Və 3 yaşına qədər uşaqlar belə deyək ki, reallıqla yuxunu, xəyalla gerçəyi ayırd etməkdə çətinlik çəkirlər. Bəzən elə olur ki, uşaqlar yuxuda gördüklərini həqiqətdə yaşamış kimi danışırlar və bu zaman valideyn elə düşünür ki, mənim uşağım yalan danışır. Əslində isə onlar yalan danışmırlar. Sadəcə yuxu ilə gerçəyi ayırd edə bilmədikləri üçün danışdıqlarını özləri də həqiqətən yaşanmış kimi fərz edirlər. Həqiqətən bunun doğru olduğunu düşünürlər. Artıq 4 yaşına gəldikdə isə uşaqlar başqalarının düşüncələrinin öz düşüncələrinin fərqləndiyini görürlər. Yəni, başqa insanlar o demədiyi müddətcə, o özü ifadə etmədiyi müddətcə onun nə düşündüyünü, nə fikirləşdiyini, nə etdiyini bilə bilməzlər. Bunun fərqinə varırlar və artıq bundan sonra uşaqlarda yalan danışma formalaşmağa başlayır. Ümumiyyətlə, məktəbə qədər yaşlı dövrdə uşaqların yalan danışmasındakı əsas səbəb maraqları öz üzərinə çəkməkdir, diqqət çəkməkdir. Və bu yaş dövründəki uşaqlar adətən yetəri qədər diqqət görmədikdə, valideynləri, ətrafdakilər və dostları tərəfindən yetəri qədər diqqət mərkəzində olmadığını gördükdə yalan danışmağa əl atırlar. Və belə bir məqam da var ki, ataları, anaları, yaxud da ki, müəllimləri tərəfindən yetəri qədər diqqət görmədikdə, yetəri qədər sevilmədikdə, ya da ki, gördüyü sevgidən razı qalmadıqda və yetəri qədər qayğı görmədikdə uşaqlar yalanı üst tuturlar. Və bu nəhəmdə formada özünü göstərə bilir. Məsəl üçün, uşaqlar etmədikləri bir şeyi etmiş kimi özlərini qələmə verirlər, yaşamadığı bir hadisəni yaşamış kimi göstərirlər. Ya da uşaqlar, məsəl üçün, valideynlərinin diqqətini öz üzərinə çəkmək üçün, valideynlərindən qayğı görmək üçün heç bir yerləri ağrımadığı halda ağrıdığını qeyd edirlər. Ya da ki, imtihandan pis qiymət aldığı halda yaxşı qiymət aldıqlarını deyirlər və bu kimi yalanları əl ataraq diqqətləri öz üzərinə çəkməyə çalışırlar. Digər bir məqam isə uşaqlarda digər insanların inamını qazanmaq üçün dedikləri yalanlardır. Bu, adətən məktəb yaşı dövründə uşaqlarda və daha yuxarı sinif uşaqlarında özünü göstərir. Uşaqlar hər hansı bir səhv etdikdə və bunun qarşılığında valideyn tərəfindən günahlandırıldıqda ya da belə deyək, davamlı olaraq tənbih edildikdə, yalan danışdığı üzünə vurulduqda özünü çox dəyərsiz hiss edir. Digər bir məqam isə ondan ibarətdir ki, uşaqlar adətən ətrafdakıların inamını qazanmaq üçün yalan danışırlar. Məsələn, dərslərini yaxşı oxumadığı üçün davamlı olaraq müəllim tərəfindən, evdə valideynləri tərəfindən tənbihlənən, günahlandırılan, tənbəlliyi üzünə vurulan, daimi olaraq dilə gətirilən uşaqlarda dəyərsizlik hissi yaranır və alçalma duyğusu artıq formalaşmağa başlayır. Və bu zamanda uşaq ətrafındakıların inamını qazanmaq üçün yalan danışmağa üst tutur. Uşaqların yalan danışmasına səbəb olan ən əsas digər məqamlardan biri də odur ki, uşaqlar cəza almaqdan qorxduqları üçün yalanı üst tuturlar. Uşaqlar hər hansı bir səhv etdiklərinə görə və yaxud da ki, yalan danışdıqlarına görə valideynlər tərəfindən tənqid olunarsa, özlərini müdafiə etməyə icazə verməzlərsə və davamlı olaraq günahlandırılarsa, yəni qısacası cəzalandırılarsa, uşaq bu zaman yalanı üst tutur. Bu yalan da uşağın bir növ özünü ətrafdan, valideynlərindən, həmin cəzadan müdafiə etmək üsulu kimi özünü göstərir.
Ve beləliklə uşaqlar daha çox yalan üz tuturlar, daha çox yalan danışmağa başlayırlar. Və bu zaman yalan danışdıqlarını gördükləri zaman valideynlər uşaqlara necə yanaşmalıdır? Hər şeydən əvvəl birincisi yalanın səbəbini müəyyənləşdirmək lazımdır ki, uşaq niyə yalan danışır, nə səbəbə yalan danışır. Bu yalana səbəb olan davranış aradan qaldırılsa, yəni bir növ səbəbi aradan qaldırılsa, yalan da aradan qalxmış olacaqdır. İkincisi, digər əsas məqamlardan biri odur ki, uşağın yalanını tutduqda onu günahlandırmaq, üzərinə qışqırmaq, hisslənmək, onu tənqid etmək, yalanını davamlı olaraq üzə vurmaq, davamlı olaraq ona yalan danışdığını söyləmək, yalanın qarşısını almaq. Bu, daha da uşağın əksinə yalanın qabarmasına səbəb olur. Daha da getdikcə uşağın yalan danışmasına səbəb olur. Yəni, yalan danışdığına görə uşaqları tənbihləmək, tənqid etmək, cəzalandırmaq bir həll yolu deyildir, çıxış yolu deyildir. Bu, daha da uşaqların yalan danışmasının artmasına səbəb olacaqdır. Çünki bizim əsas məqsədimiz uşaqları cəzalandırmaq deyil. Əksinə, səhvlərini başa düşüb bu davranışı aradan qaldırmasını təmin etməkdir. Bugünkü mövzumuz bu qədər. Gələn videolarda görüşənədək videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın.